ayının əvvəllərində fəaliyyətə başlayan Baku Business Factory startup laboratoriyasını işə saldı. Baku Business Factory-nin əsas məqsədi ölkənin iqtisadi və sosial inkişafına müsbət təsir edəcək ağıllı biznes ideyası olan gənclərin layihələrinə peşəkar dəstək göstərmək, eyni zamanda bu layihələrin daha sürətlə reallaşmasına və dayanıqlı olmasına şərait yaratmaqdan ibarətdir. Baku Business Factory sosial missiyalı biznes inkubasiya mərkəzidir. Mərkəzin bugündən fəaliyyətə başlayan startup laboratoriyasına müraciətlər may ayından qəbul edilir. Müraciətlərin seçilməsi isə bu aydan etibarən həyata keçiriləcək. Layihələr ofisin texniki imkanlarından istifadə etməklə yanaşı, davamlı olaraq mentorluq xidmətlərindən, təlimlərdən, investisiya alma imkanından faydalanmış olacaqlar. Dünya bazarına çıxmaq istəyən layihələrə də dünya bazarına çıxma şansını vermiş olacaq. Müraciətlər əsasında müsahibələr təşkil olunacaq və uğurla keçən layihələr üçün mərkəzin komandası layihə rəhbərləri ilə birgə biznes plan tərtib edəcəklər. Daha sonra xüsusi seçim komissiyası qərar verəcək və təşkilat seçilən layihələrin həyata keçirilməsini dəstəkləyəcək. Təşkilatın digər struktur qolu olan Coworking mərkəzində isə artıq 12 layihə həyata keçirilir. Mərkəzdə 12 nəfərin öz biznes layihələrini gerçəkləşdirmələri üçün hər cür şərait də yaradılıb. Burada həmçinin gənclər üçün istirahət və əyləncə otağı da ayrılıb.